Operativ qərargah vətəndaşlara müraciət edib. Qaynar İnfo'nun verdiği məlumata görə bu barədə Nazirlər Kabineti yanında operativ qərargahın sərt karantin rejiminin yumuşaldılması istiqamətində növbəti tədbirlər paketində öz əksini tapıbdır. Müraciətdə bildirilir ki, koronavirus infeksiyasının yayılmasının qarşısının alınması tədbirləri ilə iqtisadi fəaliyyəti sinxronlaşdırmaq üçün sanitar epidemioloji tələblərə ciddi əməl edilməlidir. Sanitar epidemioloji tələblərə əməl edilməsi iqtisadi fəaliyyəti davam etdirməyin və daha da genişləndirməyin yeganə üsuludur. Buna görə də əlcək və maskalardan qapalı məkanlarda maksimum dərəcədə istifadə olunmalı və zərurət yaranmadığı halda insanlar evdən çıxmamalıdır.